Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcərdən mərkəzdə marşrutlara yaxın 292-290-270 marşrutlarından 50-100 metr məsafədə demək ki, kupsalı, geniş, 3 otaqlı bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Buyurun, baxın, sona qədər izləyin. Ev haqqında sizə məlumatlarımı verəcəm. Hörmətli izləyicilər, nəzərdə çatdıram. Bu ev kupsalıdır. Demək, məktəbə, bağçıya, marşrutlara, marketlərə yaxın ərazidə yerləşir. Biləcərin mərkəzi deyilən ərazisində yerləşir. Gördünüz ki, bura həyətkənin sahəsidir. Hörmətli izləyicilər, nəzərdə çatdırıram. Bu evin həyəti geniş olub. Sadəcə ev sahibi burada artırım eləyib deyə biraz maşın girən həyətin, demək olar, elə bir biraz qısaldıb. Burada giriş qapısıdır, əl qapısı qoyub. Yəni, bu hissəndə tikib evə genişlik verdi əslində, amma həyəti də var da yenə. Gördüyünüz kimi nə istəsiniz, yəni oturub çay içməsin, belə rahatsız olmaq üçün normal həyəti var, mərkəz yerdir deyə. Yəni, burada demək olar, torpaqların qiyməti də bahadır. Amma ən azından ev kupsalıdır, kupsalı ev axtaranlarını da nəzərdə çatdırıram ki, ev haqiqətən təmirli vəziyyətdədir, yaxşı vəziyyətdədir, yaşayışlı bir evdir. Keçənin evin içi ilə tanış olaq, hörmətli izləyicilər. Girən kim bura, bax bu hissəni artırıb deyə, bax bu aşağı hissəni döşəməni istipol eləyib. Birinci buradan bir baxaq sanuzel hissəsinə. Bax bura evin sanuzel hissəsi. Gördünüz kimi yuxarı asma tavandan yığılıb, hamamı geniş, sanuzel geniş, təmirli vəziyyətdədir. Ev həqiqətən təmiri qaydasında səliqəli səhmanlı bir evdir. Həyəti də balaca da olsa, yeri də yaxşı yerdir. Həm də ev özü yaxşı yerdir. Girən kimi bax bir hissəsi, görürsünüz, geniş dəhlizdir. Otaqlar hamısı dəhliz asılı əlavə, yer, ayaq altı döşəməsi parketdir. Bu hissəsi, demək, mətbəxtdir. Mətbəx mebelləri evin üstündə qalır. Gördüyünüz kimi də bax, mətbəx mebelləri də sağlam vəziyyətdədir, təmizdir. Demək olar, heç bir qırığı, söküyü yoxdur. Kombi sistemləri evin üstündə qalır olduğu kimi, buranın da döşəməsi, ayaq altısı istibolda. Ev sahibi özünə istibollətdirib. Demək, bu hissəsi qonaq otağıdır. Qonaq otağıdır geniş, eni 5 metr, 5-in 5,50 olar. Bir 30-a yaxın 26-27 kvadrat olar da belə deyək, hörmətli izləyicilər. Yəni, həm də burada yenə də döşəməsi gördüyünüz kimi parketdən. Buradan da belə bir çəkək. Əsabı çəkəm ki, zaldan tanış olasınız qonaq otağını. Keçən indi buradan obr otaqlarla tanış olaq, izləyicilər. Bax, buradan bura bir yataq otağıdır. Bu yataq otağının bir dənə pəncərəsi dəhlizə baxır. Uşaq otağıdır əslində. Demək bu evlər, bu nəzərdə çatdırım, köhnə kupsal evlər olub. Bax, divarı 80-liqlardan olub, 60-liq divarlardandır. Yəni, bunu nəzərdə çatdırım. Sonradan artırma olur. Amma kupsası var. Burada bir geniş yataq otağıdır. Gördünüz kimi. Bax, belə yatağı da geniş. Buranın da döşəməsi parket. Gördünüz kimi, buradan da çəkiləm. Burada sizsiz gələcək bağlı yük yığmasını əlavə buranı belə bağlaya bilərsiniz. Sadəcə ev sahibi buranı açıq saxlayır. Hörmətli izləyicilər, gördünüz ki, bütün nə varsa ev haqqında təqdimatda çəkdim, göstərdim. Bütün otaqların da sizə təmirində qaydasında dedim, yəni təmirdə qaydasında yaşayışlı evdir. Hörmətli izləyicilər, nəzərdə çatdırım, sesal.az saytı açmışıq, şəkillərlə elanları orada paylaşa bilərsiniz. Nə bilim, mebellərinizi, maşınlarınızı, iş elanlarınızı, nəyiniz var, hamınızı paylaşın orada. Elanınızı da paylaşın, tanıtdırın, imkan varsa, kim bizim saytı tanıyırsa, yəni tanıyırsa, dosta tanışa açsınlar, kim elanlardan paylaşa bilər, istifadə edə bilər. Elanlar pulsuzdur, qeydiyyatdan keçirsiniz. Demək, qeydiyyatdan keçdikdən sonra öz kabinetiniz olur, öz kodunuz olur. Kodunuzu bir dəfə yadınızda saxlayırsınız. İtirən zaman yenə də qeydiyyatdan keçib, özünüzə kod qoya bilərsiniz. Yəni, problemi yoxdur. Kimlərsə evin satmaq istəyirsə 055-389-38-08 nömrəsinə əlaqə saxlayayım. Evlərin satılmağına köməli göstərə bilərik. Hörmətli izləyicilər, bu evin də qiyməti, start qiyməti 108 mindir. 108 min. 3 otaq,
yenə qeyd edirəm, Kubçalı marşrutlar 292, biri Gənc Nərmanova işləyir, biri də demək 20 yanvara. Ətrafda yenə çəkirəm ki, təzdən bir də görəsiniz, həm də danışıq edirəm, qiymətlər deyirəm. Yenə amma endirim dolmağına olacaq. Bununla nəzərdə çatdırın, birbaşa sahibinə görüşəcəksiniz. Son sözü də ev sahibi dedi, hörmətli izləyicilər. 108 min start qiymətdir. Sona qədər izlədiyiniz üçün də təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah olmayanları ev qismət eləsin. Kim alsa Allah xeyrin versin. Amin.